Həftəlik bürclər 19 yanvardan 26 yanvara doğru Oğlaq boğa qız bürclərinin nələri gözləyir? Oğlaqlar bu həftə bacarırsa bir balaca sirkələnməlisiniz, artıq özünüzə gəlməlisiniz. Çünki elə bir vəziyyətdəsiniz ki, havada qalmış bir, boşluqda qalmış bir məqamınız var. Qərar verməlisiniz, hiss və emosiyalarınızı stabilləşdirməlisiniz. O qədər beyniniz dolu vəziyyətdədir. Qorxularınız var, narahatçılıqlarınız var, emosiyalarınızın aktivləşməsi var. Təkan gözləyirsiniz, evrəndən sanki işarət gözləyirsiniz ki, sizə doğru aktivləşmə versin, sizi gücləndirmiş bir vəziyyətə salsın. Həftənin sonlarına doğru cümə günündən başlayaraq dövlətlə rəsmiyyətlə əlaqədar bəzi problemləriniz, dövlət rəsmiyyətlə əlaqədar yarımçıq qalmış mal, mülklə əlaqədar, sənədlə, pulla əlaqədar problemləriniz aktivləşə bilər, onlara fikir verin. Zəif insanlar deyilsiniz həftə boyu. Sadəcə həftə özünüzü aşağı o qədər çəkəcəksiniz ki, yəni insanlarla danışıq edəcəksiniz, yarımçıq danışıqlar qoyacaqsınız. İnsanların münasibətdə başlayacaqsınız aktivləşib, sonra təzədən passivləşməyə. Əsəbiyyət, agresiya, ayrılıq, yarımçıqlıq, hər şey kaşa vəziyyətində olacaq. Belə deyim də, özünüzü istədiyiniz yerdə, istədiyiniz şəkildə apara bilməyəcəksiniz. Ən böyük problem sizsiniz əslində. Burada problem başqa bir insanlarla əlaqədar deyil. Sizin özünüzü qəbul etməklə bağlı ciddi bir problemləriniz var. Maddisal qüvvə baxımından böyük bir maddiyatın gəldiyini hiss eləmirəm. Zaten bu aralar belə deyim də, fevralın sonlarına doğru oğlaqların pul balansı daha çox itkiyə, daha çox sürüşkənliyə doğru gedəcək. Nəinki özünüzü toparlamağa. Mənim o qədər də xoşuma gəlmədiniz. Beyninizi, özünüzü psixoloji dəstək almağa da çalışdırın. Belə deyim də, özünüzlə biraz təklikdə qalmağa çalışın. Çünki danışıqlara qulaq asırsınız, səhv yönə gedirsiniz, sonra özünüzü cəzalandırırsınız. Bu isə normal yanaşma deyil. Ümumi dəyərləndirsək, oğlaqlar sizin həftəlik balansınız 64%-dir. Bu da çox və xoşbəxtlik səviyyəsində deyil. Buğalara gələndə isə buğalar bütün gizli qapılar açılır. Balansınızı tam istədiyiniz şəkildə formalaşdırmağı bacarırsınız. Çünki bu həftə istəkləriniz üzərindən, düşüncələrimin, fikirlərimin, özümü aktivləşdirməm, istəkləriniz üzərindən özünüzü qabağa çəkə bilərsiniz, şans olaraq, düşüncə olaraq. Məhkəmə ilə, dövlətlə əlaqədar nə problemləriniz varsa, bu həftə onları həll etmək üçün çox gözəl bir fürsət yaranacaq ki, həmin fürsətdən istifadə edin və yaxud da kimlər sizə qarşı haqsızdır, onlarla əlaqəli şəkildə, qərarı şəkildə əlaqəni qura bilərsiniz. Həftənin cümə axşamından başlayaraq, bugündən başlayaraq insanlara öz doğruluğunuzu, haqlılığınızı, düzgün formada olduğunuzu, düzgün statüdə olduğunuzu göstərə bilərsiniz. Gizlənməyə həftənin sonlarına doğru düşünməyin. Çünki sosiallıq zamanıdır buğalar. Sosiallığınızı aktivləşdirərək özünüzü yeni bir etapa doğru keçid edə bilərsiniz, amma daha çox gizlənmə formasına dayanmışsınız. Bu da öz dəyərinizi daha çox zəiflədir. Ümumi dəyərləndirsək, balansınız çox gözəldir. Pul balansınızı aktivləşdirəcəksiniz, şanslar gələcək. Yeni bir tanışlıqlar, yeni dostlar tam aktiv formada qəbul edəcəksiniz. Ədalətli olmağa çalışacaqsınız və ədalətli olduğunuzda zamana doğru görüb dəyərləndirəcəklər. Özümü göstərmə, özümə inam, özgüvən formasını bu həftə aktivləşdirə bilsək 81%-ə qədər buğalar uğurlu edə bilərsiniz. Məncə də uğurlu edəcəksiniz. Amma bu həftə ətrafınızda olan bir insanın maskası açılacaq. Yəni deyilən, danışılan insanın həmin formada olmadığını görəcəksiniz. Qız bürclərinə gələndə isə qız bürcləri bu həftə belə deyim də, sadəcə bir boşluqda qaldığınız və mən necə sizin enerjinizdən çıxa bilmədim. Sadəcə bəzi insanlar belə dayanır, boşluğa baxır. Heç nə düşünmür, bədən heç bir reaksiya vermir, amma qəribə bir boşluqdadır. Siz bu həftə həmin boşluqda olacaqsınız. Çox güclü görsənməyə çalışacaqsınız. Mən əzilməzəm, güclüyəm, heç kəsin köməyinə ehtiyacım yoxdur. Kral və kraliçayam, hər şeyi idarə edə bilərəm, amma zaman elə sirkələyəcəksiniz ki, bugün planlaşdırdığınızı bugün həyata keçirə biləcək qüvvədə olmayacaqsınız. Sanki o yarımçıqlığın, tamamlanmamış dünyaların, beyin və düşüncələrin donmuş, buzlanmış bir insan vəziyyətində olacaqsınız və bir anlıq ifadəmə görə üzr istəyirəm, diz çökəcəksiniz də, yəni pes etmiş bir vəziyyətdə olacaqsınız. Yorğunluğunuz, həyata qarşı mübarizəniz, özünüz, şans olaraq, gedişat olaraq yarımçılıq olacaq. Amma bu həftə istifadə edə bilsəz evrənin enerjilərindən çox şanslı bir məqamda ola bilərsiniz. Hər kəslə, hər şeylə maddi, mənəvi tamamlana bilərsiniz. Amma bu həftə bu qədər güclü olmağa ehtiyac yoxdur. Güclü görsənməyə ehtiyac yoxdur. Bəzən biz zəif olmalıyıq. Kimlərinsə nəvazişi, kimlərinsə toxunuşu, kimlərinsə danışığı, kimlərinsə bölgüsü bizi o qədər enerjimizi dəyişə bilər, motivasiya edə bilər, yeni düşüncələr, yeni fikirlərə doğru apara bilər. Bu həftə o qədər sərhəd quracaqsınız, qız bürclər. Bu qədər sərhədə ehtiyac yoxdur. Bir balaca özünüzə yazığınız gəlsin. Çünki sərhəd qurduqca insan çox enerjidən uzaqlaşır. Özünün qaranlığı, özünün yarımçıq, güvənsiz enerjilərində qalır. Buna isə ehtiyac yoxdur. Ümumi dəyərləndirə bilsək 83%-ə qədər uğurlu edə bilərsiniz, amma o sərhəddə biz, o qəfəs bizi qırsaz, qız bürcləri daha yaxşı olar.